Salam əziz şagirdlər, əziz abituriyentlər, birbaşa başlayaq. Üslu qarif mütəlliklər bölməsinə 187-ci çalışmadan o tərəfə. Sadəcə 186 yazdım. 187-ni. Bundan əvvəlki videoda 186-ya qədər izah var. İndi başlayaq bana. Birinci, 9x bərabər 3, 2x üstüne gəlib 1. Keçirdik bu tərəfə. 9x ilə 3-ün kvadratıdır. 9 3-ün kvadratıdır. Üzerinde x, çıx 3'de 2x, üstüne gel 1 beraber 0. Yani 3'de 2x, çıx, bunu da yazıram, 3'de 2x vur 3'de 1 kimi. Buradan 3'de 2x ortak fırıq götürürüm. Bunun yerinde 1 kalır. Neye göre bunun yerinde 1 kalır? Çünkü bu 1 vur 3'de 2x demektir. Burada da bu kalır. Sanki bu ikisini ortak fırıq götürürüm, kalır 1 çıxsın 3. Bunun 2x vurulsun ne? 1 çıxsı mənfi 2 beraber 0. 0 bölürüm mənfi 2'ye. 0 edir. Bu da boş çox. 3x 0'a beraber olabilmez. Tənliyin kökü yoxdur. C variantı. Birinciye aid oldu ne? C. Qırağda bir tane haşiye çıxaq. Birinciye aid oldu. Bunu mesela başka nezara rahat yoldan yazaram. Yazıram 9'da 2x, yazıram 3'da 2x. Bu da 3'da 2x. Bu 3'da 1 kimi. Her tarafı 3'da 2x'e bölürüm. 1 beraber 3 olar. 1 de hiç 3'e beraber olmaz. Onlar boşluğa. Gerek burada yazmazdım. Eyb yok. Geçeyim indi ikinciye. 9'da x çıx 1 beraber 2'de 2x çıx 2. Bakın, esaslar tam farklıdır. Bir variantda bunlar bir-birinə bərabər ola bilər. 9 üstü 0 bərabər, 2 üstü 0 olarsa. Demek her ikisi, bak bu ifadelerin her ikisi 0'a bərabər olmalıdır. X çıx 1 bərabər 0. X bərabər 1. 2x çıx 2 bərabər 0. Buradan 2x bərabər 2, x bərabər 1. Deməli x oldu 1. Burada ne deyir? 1 ədədi tənliyin köküdür. Deməli x bərabər 1 tənliyin köküdür. Deməli oldu. D bəndi. A tənliyin iki müxtəlif kökü var. Yox, tənliyin bir kökü var. Və bir dənə kökü oldu tənliyin. Və sonra bir də B bəndi. Sözsüz ki, yazılanda B-D yazılacaq. Üçüncüyə baxaq. 9x kvadrat çıx. 2x üstü gəl 1 bərabər 3 üstü x-a. 9-u götürürəm 3-ün kvadrat kimi. O zaman üstler getdi, üstler bir-birine beraber olmalıdır. 2'ni vururam 2x kvadrat, beraber x deyip burada çarşı bir yazdım. 2x kvadrat 2'ni vururam ona, 4x 2'ni vururam 1'e, 2 beraber x. 2x kvadrat çıx 4x üstü gel 2, çıx x, x'i keçirir bu tarafa. 2x kare çıx 5x üstü gel 2 beraber 0. İndi bunu diskriminantdan həll edək. Diskriminant beraber b kvadrat çıx 4ac'dir. Yani 5'in kvadrat çıx 4 var 2 var 2. 25 çıx 16. Bu da beraber 9. X1 burada neye beraber olacaq? Diskriminantdı. Buraya kadar gelin, sözü ki diskriminantı bilər. Mənfi B 5 üstü gəl 3 bölünsün 2 vur 2. Bu elə de 2. 2 beraber 5 çıx 3 bölünsün 4. Bu da elə de 2 də 1. Baxın buraya, neçə dənə kökü oldu? 1, 2. 2 dənə kökü oldu. Var elə bir. Tənliyin 2 müxtəlif kökü var. A variantı. Sonra x beraber 2 tənliyin köküdür. Bir de y variantı. Deməli birinci, ikinci, üçüncü. Birinciyə c variantı aid oldu. İkinciyə b ilə d. Üçüncüyə nə oldu? A ilə y. Və sonra. Keçək növbəti çalışmaya. 188-ə. Birinci logarifm 3 əsasına x kvadrat üstü gəl 4x üstü gəl 7 bərabər 1. Bu tənliyi həll edək.
Bakın, böyle ox işarəsi qoyuram buradan. X kare üstü gəl 4, x üstü gəl 7, bərabər nəyə? 3 üstü 1'ə. Təlini həll edək. X kare üstü gəl 4, x üstü gəl 7 çıx 3, bərabər 0. X kare üstü gəl 4, x üstü gəl 4, bərabər 0. 7'dən 3 çıxdım 4. Bu da düstur deyiz. Bunda diskriminanta ehtiyacı yoxdur. Ədəd nə bax 0 olar? X üstü gəl 2, 0 olandır. Şagird bəzən çaşır, axı mənim bu sıfırın üzərində kvadratı yoxdur. Deyirsən, bak buyur, ala kvadrat yazdım, indi kvadratları sildim. X bərabər mənfi 2. Mənfi 2 oldu bu tənliyin kökü, mənfi 2-ni bu da yerinə qoysaq görərsiniz ki, tənliyi də ödəyir. Demək, X bərabərdir, mənfi 2 tənliyin köküdür. Bir də tənliyin bir kökü var, B ilə D. Birinci də B'dir. Baxaq indi ikinciyə. Logarım 3 əsasına. X kvadrat çıx 4, x çıx 2, üstə gəl 4, x çıx 2. Bərabər 1'ə. Yenə baxın, oxşarası yazıram buradan. X kvadrat üstə gəl 4, x çıx 2, bərabər 3'ün üstü 1. Və ya belə götürək de, logarım 3 əsasına 3 olsa bu. 3 əsasına 3'ün cavabı 1 olur deyə. Bunu birbaşa 3 götürə bilərik. İndi bunu həll edək. X kvadrat üstü gəl 4, x çıx 2, çıx 3, bərabər 0. 3'ü digər tərəfə keçirdim. Oldu x kvadrat üstü gəl 4, x çıx 2 ilə 3 toplanır, 5 inir. Viet teoreminə görə kökləri olacaq. İkisindən biri demək, mənfi olmalı. 1, mənfi 5. Və 1, mənfi 5'i burada yerinə qoysaq görərik ki, tənliyi ödür. Və bunun neçə dənə kökü oldu? 2 dənə kökü oldu. Baxaq burada. Tənin 2 müxtəlif kökü var. C variantı. Bir də mənfi 5 tənin köküdür. Y variantı. Üçüncü. Üç əsasında x kvadrat üstü gəl 4, x üstü gəl 8, bərabər 1'ə. Yenə bu ifadəni, bu ifadəni üst götürə bilərik və yaxud, baxın, bu ifadə bərabər 3'ün üstü 1. X kvadrat üstü gəl 4, x üstü gəl 8, bərabər 3 üstü 1. Belə çalışmaya davam edək. X kvadrat üstü gəl 4, x üstü gəl 8, çıx 3, bərabər 0. 3'ü keçirdim, digər tərəfə oldu mənfi 3. X1 bərabər 1, X2 bərabər 4. Bu Viet teoreminə görə tapdım bunu. 1 və 4, yox, özürü sayın. Qarışdırdım. Yox, olmaz. Burada bu tənliyin kökü yoxdur. Məsələn, X1 bərabər 1, X2 bərabər 5 götürsək. 5-i 1'ə vuranda 5 edir, toplayanda bunu vermir. Yox, özürü sayın. Demek tənliyin kökü yoxdur. Haradan bilərik? Diskriminant tənliyi eləyək burada uzaq başı. B kvadrat çıx 4 AC bərabər. 4'ün kvadrat çıx 4 vur 1 vur 5. 16 çıx 20 bərabər mənfi 4. Nə oldu bu? Boş çoxluq oldu. Demek 188'də bunda olacaq nə? A bənd. Üçüncü oldu A bənd. 1, 2, 3, B, D, C, Y, bir de A. Keçek növbəti 189 dağ kimi uyanıb bizi gözləyir. Peki, bunu saxlayaq. Belə deyək, əziz şagirdlər. Siz bunu özünüz həll edin, çalışın. O zaman sonra da baxın, həllə yoxlayın. Çünki oxşar çalışmaları, məsələn, hər ikisini izahını vermək, o demək deyil ki, siz onu götürməlisiniz. Çalışın, özünü aldatmayın. Yəni, özünüz indi bunu həll edin, bunun izahına baxdınız. Həll edin bunu, sonra baxın, yoxlayın, görün, düz getmişsiniz, səhv getmişsiniz. Yəni, indi mən də onu izah edirəm. Logarit 4 əsasında x kare çıx 4, x üstə gəl 9, bərabər 1. Mən yenə oxşarası yazdım.
X kare çıx 4 x üstü gəl 9 bərabər 4 üstü 1. Yəni 4. X kare çıx 4 x üstü gəl 9 çıx 4 bərabər 0. 5 bərabər 0. Burada diskriminant 0. B kvadrat çıx 4 ac. B kvadrat 16 çıx 4 vur 1 vur 5. Mənfi 4. Boş çoxluq. Bu tənliyin kökü yoxdur. Nə variantı oldu bu? Çaşdım. C variantı. Bu birinci. İkinci. X kare çıx 4 x üstü gəl 8 yine beraber 1'ə. Həmin qaydanı həll etsək demək x kare çıx 4 x üstü gəl 8 beraber 4 üstü 1. Yəni 4 çıx 4 beraber 0 x kare çıx 4 x üstü gəl 4 beraber 8'den 4 çıxdım 4 etdim. Bu da düsturdu. X üstü gəl 2'nin kvadratı. Buna heç diskriminanta ehtiyacı yoxdur. Buradan x üstü gəl 2 bərabər 0, x bərabər mənfi 2. Mənfi 2. Yox. Yani burada çıxma, olmadı, çıxmadı. Üzürür, sayı müsbət 2. Tənliyin bir kökü var. Bir de x bərabər 2 tənliyin köküdür. B və D variantı. B ilə D. Üçüncü. Yine oxşar əsas çəkdik. X-in kvadratı çıx 4 x çıx 1 bərabər 4 üstü 0. X kvadratı çıx 4 x çıx 1 bərabər 4 üstü 0 deyirəm. 1-dir. 4 üstü 1. 4. Çıx 4 bərabər 0. X-in kvadratı çıx 4 x çıx 5 bərabər 0. X 1. Bu da x2. Biri 1'di, digeri de neydi? 5'di. Vuranda mənfi 5 eləməli, toplayanda mənfi 4. Bu da oldu belə. Demek belə, yox, toplayanda müsbət 4 eləməli, üzür sayın. Mənfi 1, müsbət 5. Demek vuranda mənfi 5 eləməli, toplayanda bunun əksi. Müsbət 4. Demek cevab bir mənfi 1, 5. Bax var. 2 kökü var, tənliyin. Apendi. Bir de x bərabər 5 tənliyin köküdür. A və Y. Və salam, bu da belə. Keçək. Növbəti ya 190. Nədir bunu? 2 üstü x bərabər 4K çıx 8 üçün uyğunluğu müəyyən edin. Birinci K bərabər 1. Deməli 2 üstü x bərabər. K-nın yerinə 1 yazıram. 4 vur 1 çıx 8, mənfi 4. Boş çoxluq. İkinci. K bərabər 3. K-nın yerinə 3 yazıram. 2 üstü x bərabər. 4 vur 3, 12. 12 çıx 8, 4. 2 üstü x bərabər 2-nin kvadratı. 4, 2-nin kvadratı da axı. Deməli, x də bərabər olur 2-yə. Üçüncüyə baxaq. K bərabər 5. 2 üstü x bərabər 4'ü vururam 5'ə. 20'dən çıxıram 8'ə edir 12. Yani x də bərabər olur burada nəyə? Logarifm 2 əsasdan 12'yə. Demək birincidə kökü yoxdur. C variantı. 1'de oldu nə? C. 2'de x bərabər 2. Kökü 2'dir. Və kökü rasional ədəddir. Yox, kökü rasional A bəndi. A bəndi ilə D bəndi. A və D. Üçüncüdə. Demək, üçüncü x bərabər logarifm 2 əsasdan 12. Bu oldu və yaxud 2 üstü x bərabər 12'dirsə. Yəni burada x artıq nə? Tam ədəd olmur, rasional ədəd olmur. Bir dənə qalır irrasional ədəddir. Vəssalam. Demek ne oldu? İrrasional ədəddir. B variantı. Üçüncü de oldu ne? B variantı. 191.
3 x beraber 2 var. K çıx 3. Mesela birinci. K beraber 0. İkinci. K beraber 4. Üçüncü. K beraber 6. Ara 0 yazsam. 3 x beraber 2 var. 0 çıx 3. Mənfi 3. Boş çıxılıq. Üstü funksiyanın cevabı. Üstü tənin cevabı mənfi olabilməz. Boş çıxılıq. K'nın yerine 4 yazsam, bura 4 yazsam, 3 x beraber, 2 vur 4, 8 çıxış, 5. X beraber olur logarifim 3 esasdan 5'e. Yani bu irrasyonelidir. 3 x 5 olabilir. X'in yerine her az tam ədədi yoxdur, 5 olsun. Bu oldu irrasyonel ədəd. Deməli burada kökü yoxdur. A bəndi. Burada bu birisində B bəndi. Sonra üçüncü de K beraber neyse idi? 6 da. K'nın yerine 6. 2 vur 6 çıxış. 12 çıxış 9. 3 üstü x beraber 9. 3 üstü x beraber 3'ün kvadratı. X beraber 2. X kökü 2'dir ve rasyonel ədəddir. C ile Y. C ve yadımdan çıxır. Vərəq bir de görürüm aşağıda. 2 üstü x üstü gəl 2'nin. Kvadrat beraber 4'ün kvadratı. Biz bir 4'ün kvadratı 16'dır. O da 2'nin üstü 4'dür. Demek ki 2 üstü x üstü gel 2'nin kvadratı beraber 2 üstü 4'e. 2'leri yox eləyək. X üstü gel 2'nin kvadratı beraber 4'e. 2'nin kvadratını. Buradan x üstü gel 2 neye beraberdir? Her tərəfdən kök alsaq veya belə olur da. Modulda x üstü gəl 2 beraber olur 2'ye. X üstü gəl 2 beraber. Bir dəfə müsbət 2. Bir dəfə mənfi 2. X var. 2'dən 2'ni çıxıram 0. Mənfi 2'dən çıxıram 2'ni. Yani bu niye böyle yazdım? Arada size modulda olan tənliyi hatırlatmak için. Mütləq qiymət şərtində tənliyi hatırlatmak için. Belə 0. Mənfi 4. Demek belə. X1 üstü gəl X2'ni verir. Bir de X1 vur X2'ni istəyir. Baxın. Deməli buradan X1 üstü gəl X2 nəyə bərabərdir? 0 üstü gəl mənfi 4. Mənfi 4 etdi. X1 vur X2 bərabər. 0 vur mənfi 4. O da etdi 0. Vəssalam. Mənfi 4 və 0. A bəndi. Bir dənə A bəndi düz gəldi buna. Baxın bunu başqa necə yaza bilərdik? Biraz uzun yolla. X kvadratı üstə gəl. Düzdü kimi açsan. 4x üstə gəl 4. Çıx 2 kvadrat 4'dir. Keçir bu yana. X kvadratı üstə gəl 4x bərabər 0. 4'dən 4 çıxdı. V teoreminə görə x1 üstə gəl x2. Bunun əksisi olurdu. Mənfi 4. X1 vur x2 də. Belə deyək də. X1 üstə x2. Mənfi p. Bunun əksi. X1 üksidi Q'dir. Q də burada yoxdur deyə 0'dır. Eyni cavabları almışıq. Demek bir dənə A. Birinciye aid oldu nə? Bir dənə A. İndi baxaq bunun ikincisinə. 3'ün üstü X üstü gəl 3'ün kvadrat bərabər 9'un kvadratı. 9'un kvadratı 81'dir. O da 3 üstü 4'dür. Demek X üstü gəl 3'ün kvadratı bərabər nəyə? 4'ə. X üstü gəl 3 neye bərabərdir buradan? Birbaşa modulsuz yazıram. Müsbət mənfi 2'ye. Çünkü mənfi 2'nin de kvadratı 4 olur. Müsbət 2'nin de kvadratı 4 olur. X üstü gəl 3 bərabər müsbət 2. X üstü gəl 3 bərabər mənfi 2. Buradan yazaq. X bərabər 2 çıx 3. X bərabər mənfi 1. X bərabər mənfi 2 çıx 3. Mənfi 5. Bu da oldu belə. Görək bizdən ikincisi nə istəyir? Hə, x1 da x2. X1 vur x2 bərabərdir. Mənfi 1 vur mənfi 5. Müsbət 5'ə. X1 üstü gəl x2 bərabər. Mənfi 1 üstü gəl mənfi 5. Mənfi 6'ya vurma 5. Cəmə D və Y. Bu da oldu nə? D, Y. Cavabı oldu D, Y.
Üçüncünü çalışaq yerleşdirək buradan. 5'in üstü, x üstü gəlib 5'in kvadratı bərabər 25'in kvadratı. 25'in kvadratını məsələn 625 de götürə bilərəm veya 25'i yazıram 5'in kvadratı üzerinde 2, 5 üstü 4. Deməli bu ifadə bərabər 4 olacaq. 5'ler gedir, bu ifadə 4. X üstü gəlib 5'in kvadratı bərabər nəyə? 4'ə. Bunun x üstü gəlib 5 nəyə bərabərdir? 4 axı 2'in kvadratıdır. X üstü gəlib 5 bərabər müsbət mənfi 2'yə. Buradan x üstü gəl 5 bərabər müsbət 2. X üstü gəl 5 bərabər mənfi 2. 2'dən 5 çıxıram. Mənfi 3. Mənfi 2 çıx 5. Mənfi 7. X1, X2. X1 ve X2 nəyə bərabərdir? 3'ü mənfi 3'ü mənfi 7'ye vururum. 21 edir. X1 üstü gəl X2. Mənfi 3'dən mənfi 7'ye topuram. Mənfi 10. Baxaq mənfi 7. Müsbət 21, mənfi 10. Cəm mənfi 10 hasil edilmir. B və C. Üçüncü ayda oldu B ilə C. Birinci, ikinci, üçüncü. Birinci nə oldu? A. İkinci. D, Y. Üçüncü, B, C. Bu da oldu belə. İstəsəz ekranını edin. Mənim görüntü necə normal. Veya belə. Ekranı istəsə screen edin. Demek A bölü 0, B bölü 0, C fərqlidir. 0 olsa X'i tapın. X'i tapaq. Arxasınıza bərabər qoyaq, həll edək. Baxın bura. Burada 2'də 1 getirirəm A'nın üzerine. Olur logarifim A üstü 2'də 1. Bu 2'ni getirirəm C kvadratın üstüne. Logarifim C kvadratı üstü 2. Çıx logarifim B. Bizim belə bir düsturumuz var. Logarifim A üstüne gəl, məsələn, logarifim B. Logarifim A vur B'dir. Logarifim A çıx. Logarifim B. Logarifim A bölünsün B'dir. Toplamada vurulur. A, B'yə vurulur. Çıxmada A, B'yə bölünür. Şimdi bak burada. A üstü 2'de 1 kökü de A'dır. Vururam neye? C'si 4. Toplamada axı vururam. C'si 4. Bölürəm B'yə. Demek x beraber oldu. Bax buna. Logarifim x buna beraberdirsə x beraber kökü a c üstü 4 bölünsün b'yə. Cevabımız oldu bu. Bir dəqiqə. Ekran elə bir dandı. Ha, indi aydınlandı. Eyni şərtlər daxilində baxaq 194'e. Yenə baxın. 2'də 1 getirirəm A'nın üzerine. Olur logarifim A üstü 2'də 1. Çıx. 2'ni getirirəm bunun üzerine. Logarifim C kvadratının üstünde 2. Üstü gəl logarifim B. Bax, indi bu nə olacaq? A üstü 2'də 1 elə kökdə A deməkdir. Böl. Çıxmadaq. Böl. C üstü 4. 2'ni 2 vurunu 4 edir. Vur B. Toplam olduğuna göre vurulur. Deməli X beraber olur buna. Köşkdə A vur B bölünsün C üstü 4. Bu da belə. Baxaq buna. Görək nə var nə yox. Demək. Əziz şagirdlər. Bu kvadrat, bu kvadrat. Bütöv logarifmə aiddir. Bu kvadrat var. Elə ki, baba, bu logarifm 2 əsasına x kvadratı vurulsun. Logarifm 2 əsasına x kvadratı. Bu kvadrata görə 2 daha vurulur özüne. Bak o demektir bu. Aydın değil mi? Yani bu da logarifm 2 esasında x'in kvadratı. Bak böyle özünü özüne. Yok x kvadratının. Özünü vururam özüne. Özünün kvadratı. Yani bu x'in üstündeki bu kvadrat gelir evvela. 2 vur logarifm 2 esasında x kvadratı. Sonra o da olur ne? 2'nin kvadratı 4 vur logarifm 2 əsasında x. 2'nin kvadratı 4'ü niye? Logarifmin de kvadratı. Bunun kvadratı. Elə logarifm kvadratı olur. 2 əsasında x. Ha, bu varaq bizə çatmayacaq. Bunu meyve qabıxın sarı. Tamam. Bunu böyle buradan xəttləyək. Bərabər silim. Birbaşa bunun yerine yazdım. Buradan aldığımız cavab. Bax bunu.
Bərabər 20 vurulsun. Bu vurmalı toplamaya çevirək. Bayaq dediyimiz kimi hardaydı? Baxın. Logaritm a vur b bərabər nə? Logaritm a üstəgəl logaritm b. Yəni logaritm a üstəgəl logaritm b. Vurmalı toplamaya çevirsəm 20 vur logaritm 2 əsasdan 4 burada o var da. Üstəgəl logaritm 2 əsasdan x çıxılsın 56. Logaritm 2 əsasdan x-i işimizi sağlama almaq üçün t-ni əvəz edək. Olur 4 t kvadrat bərabər 20 vurursun. Logaritm 2 əsasdan 4-ün cavabı 2-dir. 2 üstəgəl t. Tabun çıx 56. Da bura qədər gələn şagird 2 əsasdan 4-ü biləcək ki, cavabı 2-dir. Nə edək? Bunun davamını həll edək. 4 t kvadrat bərabər 20-ni vururam 2-yə 40. 20-ni vururam t-yə 20 t. Çıx 56. İşimizi biraz hər tərəfi 4-ə bölməkdir. Yox, 40-dan 56-nı həll eləyək. 4 t kvadrat çıx 20 t. 40-dan 56 çıxdı. Mənfi 16 keçir. Bu tərəfə müsbət 16. Bərabər 0. Hər tərəf bölək 4-ə. T kvadrat çıx 5 t üstə gəl 4 bərabər 0. Burada t1 bərabər 1. T2 bərabər 4. VT görə vuranda 4 edir. Toplayanda bunun əksi. Logaritm 2 əsasdan x-i biz t-nə əvəz eləmişdik. Logaritm 2 əsasdan x. Bir daha bərabər 1-ə. Bir daha bərabər 4-ə. İki üstü 1. İki üstü 4. Bizə deyir köklərinin hasilini tapın. X1-i vururam X2-yə. 2 vur 16. 32. Baxaq indi 196-ya. Yenə logaritm 2 əsasdan bərabər 20 vur. Logaritm 2 əsasdan 4x çıx 64. Bayaqkında izah etdiyimi bir də deməyəm. Baxın. Logaritm kvadrat 2 əsasdan x-in kvadratını özü vurursun, özü kimi yazdım. Yəni bunu buna vuranda olur bu kvadrat. Özünü də özünə vuranda olur özünün kvadratı. Yəni bu ifadədə bu kvadrat var ha, üstündəki bu 2. Bu 2 bir də deyirəm bütöv loqarifmə aiddir. Bütöv loqarifmə aiddir. Yəni bütöv loqarifmin üzərindədir. Bu 2 həm bax bu 2. İndi x-in üzərində 2 isə saxladıq, qaldı. Bu 2 gəlir əvvələ, olur 2. 2 vurulsun loqarifm kəsəsindən x. Sonra 2-nin kvadratı 4 olur. Loqarifm kəsəsindən x-in də kvadratı olur loqarifm kvadrat 2 əsasdan x. Yəni bu kvadrat gəldi bura. Demək, bunu yerə nə yazacağım? Bax bunu. Yəni bunu. 2-nin kvadratı 4 loqarifm 2 əsasdan x kvadratı. Bərabər 20 vurulsun. Vurmağı toplamaya çevirək. Logaritm A vur B. Logaritm A üstəgəl logaritm B deməkdir. Yəni vurmağı toplamaya çeviririk. Olur nə? Logaritm 2 əsasdan 4 üstəgəl logaritm 2 əsasdan X. Çıx 64. Yenə 2 əsasdan X-i T-nə əvəz edirəm. Olur 4 T kvadrat. Bərabər 20 vurulsun. Loqaritm 2 əsasdan 4 2-dir. Bu da oldu t. Çıx 64. Demək 4 t kvadrat çıx 20-ni 2-yə vururam 40. 20-ni t-yə vururam 20 t. Bərabər. Çıx 64. 4 t kvadrat
Çıx 20-ti. 40-dan 64 çıxırıq 24. Mənfi 24 keçir bir tərəfə. Müsbət 24 bərabər 0. Hər tərəfi 4-ə bölək. T kvadrata çıx 5-t üstə gəl 6 bərabərdir 0. Deməli bunun kökləri nə olacaq? T1 bərabər 2, T2 bərabər 3. Vuranda 6 etməlidir. Toplayanda bunun əksi müsbət 5 aldıq. İndi əvəzləməmiz nə idi? Logaritm 2 əsasən x bərabər t-yə, yəni 2-yə. Bunu həll edək. X bərabər 2-nin kvadrat. 4. Bir dəfə yazırıq nə? Logaritm 2 əsasən x bərabər t-yə, yəni 3-ə. Bax, qoysaq. X bərabər 2-nin kubu. 8. Köklərinin hasili. Köklərinin hasili nə olur? 4 vur 8. 32. Ya özür dilerim, burada köklərinin cəmini istəyirmiş. Onda 4-nə 8 toplayıram. 2 dənə ədədin cəmi nə vaxt 0 olar? Əks ədədlər olanda və ya hər ikisi 0 olanda. Əks ola bilmir bu ədədlər. Niyə? Hər bu mötərizənin də üzərində kvadrat var, bunun da üzərində kvadrat var. Bu cür çalışmaları ayrı-ayrı 0-a bərabər edib həll edənlər. Demək, bunu sıfıra bərabər edək. Yəni, orta vuruq çıxardaq buradan. Birbaşa. Çıx, buradan da 1 vur x çıx 4. x çıx 4-ü orta vuruq götürürəm. Bunu orta vuruq götürəndə qalır x kvadrat çıx 1. x çıx 4, x kvadrat çıx 1-də x kvadrat çıx 1-in kvadrat kimi yazsaq, x çıx 1, x üstə gəl 1 kimi yaza bilərik. Bir dəfə x çıx 4 bərabər 0, bir dəfə x çıx 1 bərabər 0, bir dəfə x üstə gəl 1 bərabər 0. Buradan x bərabər 4, buradan x bərabər 1. Biraz genişdir, 0 çıx 1, x bərabər mənfi 1. 3 dənə kök burada. Aydındır ki, x mənfi 1 ola bilməz. Niyə? Çünki burada mənfi 1 olsa bu mənası olmazdı. Bunu qoyduq qırağa. Deməli, 4 ilə müsbət 1 ola bilər. İndi keçək buna. Bax, bu çalışma və bu çalışma və bunun cavabı bizim üçün. Bundan əvvəl 195 və 196-cı testlərin izahına baxın. Həmin testlərin izahında bunun cavabının 4 vurulsun logaritm 2 əsasına x olduğunu izah etdim. Birbaşa yazdım. Bu 4-də 1 də öz yerində qalıb artıq. Çıx 3 vurusun logaritm 2 əsasdan x bərabər 0. Yəni bu ifadəni 0-a bərabər etdik. 4-lər getdi. Logaritm 2 əsasdan x-i t-nənə vəz edirəm. Bu olur t kvadrat. Çıx 3 bu oldu t. Üstə gəl 2 bərabər 0. Burada viyyət ilə həll etsək, t1 bərabər 1, t2 bərabər 2 edər. İndi həllədir. Deməli, logarifim kəsəsən x t-nə vəz etmişək. Bir dəfə 1-ə bərabərdir. Bir dəfə də 2-yə bərabərdir. Yəni, bu ifadə bərabər 2. Oxşarələri qoyaq, həll edək. X bərabər 2 üstü 1. X bərabər 2. X bərabər 2 üstü 2. X bərabər 4. Ortaq kök nəsəli burada hər ikisində? Yəni, hər iki tənlikdə ortaq kök 4. Deməli, cavabımız oldu 4. İndi baxaq buna. Yəni, ayrı-ayrı hər ikisini sıfıra bərabər edəcəyik. Görək burada nə var? Bunu əvvəl bir dənə həll edək. 4-də 1-in, bunu həll edək. Logarifim, üzərində kvadrat var. Bu kvadrat, bütün bu logarifmə aiddir. Logarifm üsəsəsində x kvadrat vur logarifm üsəsində x kvadrat deməkdir. Yəni, üstündə 2 varsa, 2 dəhə vurdum özüm bir-birinə. Bu da olur nə? Logarifm üsəsəsində x kvadratının
kvadratı olur. Düzdür. Özünü özüne vuranda özünün kvadratı olur. Necə ki, məsələn, A vurulsun, A, A'nın kvadratı olur, O'dur. İndi burada 2'ni yetirəm əvvələ. 2 vurulsun. Logarım 3 əsasına x. 2 geldi bura. Ama bu 2 kalıp. 2'nin kvadratı 4. Vurulsun. Logarifim 3 əsasına x. Bax indi. 2'nin kvadratı 4'dür. Bunun kvadratı da. Elə üzerinde kvadratı olmalıdır. İndi tam çalışmayı həll edək. 2 dənə ədədin cəmi 0'dır. 2 ifadənin cəminə bax 0 olur. Əks sənədlər olsalar. Əks ola bilmirlər. Niyə? Çünki hər ikisinin üzərində kvadrat var. Yəni hər qədər çoxluğunda burada hər ikisinin üzərində kvadrat var. O zaman hər ikisi gərək 0 olsun. Vəssalam. Bunu necə həll edək? 4-də 1 vurulsun. Bu ifadə, yəni bu. Logarifm 3 əsasına x. Çıx 3 logarifm 3 əsasına x. 3^2 bərabər 0. Burada bunu da ayrıca, bunu sonra həll edərik. Burada həll edək sonra. 4-lə 4 getdi. Sonra logarifm 3 əsasına x-i t-nə əvəz edək. Olur, bu olur, bu olur t kvadrat. 3t 3^2 bərabər 0. t1 bərabər 1, t2 bərabər 2. Vuranda 2 eləyir, toplayanda mən müsbət 3 edir. Yəni bunun əksi vətə görə tapdıq. İndi əvvəzləmə. Logarifm 3 əsasına x bərabər t-yə. Yəni logarifm 3 əsasına x bərabər 1-ə. Bir də logarifm 3 əsasına x bərabər 2-yə. Buradan ox qoyaq. X bərabər 3 üstü 1. 3. 3 üstü 2. 9. İndi bax burada. İndi bunu ayrıca həll edək. X kvadratını ortaq vuraq götürürəm buradan. Qalır. X çıx 9. Çıx. Bunda 1 vurusun x çıx 9 kimi yazıram. İndi x çıx 9'u ortaq vuruq götürsəm. Qalır x kvadrat çıx 1. Buradan x çıx 9 bərabər 0. X kvadrat çıx 1 bərabər 0. X kvadrat bərabər 1-ə. Buradan x nəyə bərabər? Müsbət mənfi 1-ə. Çünki müsbət 1-in kvadratı da 1 olur. Mənfi 1-in də kvadratı 1 olur. Buradan x bərabər 9. Yəni 0 üstə gəl 9. X bərabər 9. 1-lər ödəmədi sözsüz, onsuz da mənfi 1 ödəməyəcəkdi. Çünki ikisinin yerdə burada logarifmdə mənfi 1 olmaz. Demək, eyni cavab götürür. Hər iki tənliyi ödəyən cavab 9. Demək, nə oldu? Cavab 9. Kəsək 199-a. Görək bizə nə deyir? Bu tənliyin həllinin olması üçün A parametrini ala biləcəyik. Tam qiymətlərin cəmini tapaq. Bu tənliyin həll olması üçün biz bilirik ki, 2 üstü x 0-dan böyükdür. Yəni, bunun cavabı 0-dan böyük olmalıdır. Bunun cavabı budur. Mənfi a kvadrat üstə gəli 7 a çıx 10 böyük olmalıdır 0-dan. Hər tərəf vururam mənfi 1-ə. Olur müsbət a kvadrat. Bu olur mənfi, bu olur müsbət. Çıx 7 a üstə gəli 10 kiçik 0 olur. Ortadakı işarə dəyişdi. Hər tərəf mənfiyə vuranda bərabəsində işarəsi dəyişir. Viyyət kimi həll etsək, A1 bərabər 2, A2 bərabər 5 olar. İnterval quraq. Müsbət mənfi. A-lar müsbətdirsə, kvadrat müsbətdirsə, müsbət mənfi müsbət. 2-ci 0 deyil, nə qədər cavab olur nə? 2-5 aralıq. 2 ilə 5-in arasında hansı ədədlər var? 3 var, 4 var. Bu ədədlərin cəmini istəyir. 7. Vəssalam. 200-ə də baxaq Allahın köməyi ilə çalışmamız bitsin. Deməli, 3 üstü x bərabər 11 çıx a kvadrat ya 11a çıx 28. Yenə 3 üstü x gərək 0-dan böyük ola həmişə. Demək, 3 üstü x-in cavabı, yəni bu ifadə həmişə gərək 0-dan böyük ola. Əvvəl yerini dəyişək, olur mənfi a kvadrat. 11a müsbətdir. 28 mənfidir. Bu dəyişmədi. Niyə? Çünki hər tərəf hələ mənfiyə vurmamışıq. İndi hər tərəf vururam mənfi 1-ə. Bu olur müsbət a kvadrat. Bu olur mənfi 11-ə. Bu da olur müsbət 28. Bu da olur kiçik 0. Viyyətlə həll etsək bunu. A1 bərabər 4, A2 bərabər 7 olar. Vuranda 28, toplayanda müsbət 11. Yəni bunun əksin?
İnterval kural. Akvadat müsbet olduğuna göre, karşısı müsbet olduğuna göre işare gəlir müsbet, mənfi müsbet. Cavab olur, kiçik sıfır deyilsin, 4-7 aralığı. 4-7 aralığında da hansı ədədlər var? 5 var, 6 var. Bunların cəmi oldu 11. Əziz şagirdlər, izahları yaxşı anladınızsa, çalışın kanala abunə olun, paylaşın ki, başqaları da bundan faydalansın. Sözsüz ki, izahlar anlaşılmırsa, elə çalışın. Paylaşmayın da, bəyənməyin də, rəy də yazmayın ki, başqaları da bu videoya yaxın durub, vaxtı getməsin. Yox, əgər dediyim kimi anlayırsınızsa rahat, bunu başa düşürsünüzsə izahları, o zaman çalışın, başqaları da bundan faydalansın. Bunları paylaşın, rəy yazın. O zaman video trendə çıxır, başqaları da bunu görür. Özünüzə yaxşı baxın. Hələlik bu qədər. İnşallah qismət olsa yenə davam edərik. Sağ olun. Allah amanında.